Salam, hər vaxtınız xeyir dostlar, necəsiz? Ümid edirəm ki, yaxşısınız. Bugün sizlərə ordumuzun da arsenalında mövcud olan Su-25 Frockwood döyüş təyyarələri haqqında danışacağım. Heç gecikmədən keçək videomuza. 70-ci illərdə Amerikada Avon Thunderbolt kimi təyyarələrin istehsal edildiyi bir vaxtda SSRİ də bu sahədə, aviasiya sahəsində yeniliklər etməyə çalışırdı. Əllərində olan Su-7B, Su-17, MiG-19, MiG-21, Yak-28 kimi təyyarələr artıq öz effektivliyini itirməyə başlayırdı. Yüksək sürətlər səbəbindən bu təyyarələr yerdəki hədəflərini nişan almaqda çətinlik çəkirdilər. Artıq aviasiyada yeni təyyarələrin dövrünün gəlib çatdığını anlayan SSRİ hökuməti yeni tenderə start verdi və bu tenderə bir neçə firma 600-ə qədər modellə qatıldı və bu modellərin içərisindən cəmi 2 ədəd prototip seçildi. İL-102 və T-8 prototipləri. Uzun seçimlərdən sonra T-8 prototipi 1979-cu ildən başlayaraq Tiflisdəki Sukhoi aviasiya zavodunda Su-25 adı ilə istehsal olmağa başlanıldı. Uzunluğu 15.36 metr, qanad uzunluğu 14.36 metr, hündürlüyü isə 4.8 metr olan Su-25 təyyarəsi tək oturacaqlı hücum və bombardman təyyarəsidir. Bəli, Su-25 çox bilinənin əksinə bir qırıcı deyil, dogfight döyüşləri üçün nəzərdə tutulmayıb, hücum və yaxın hava dəstək bombardman təyyarəsidir. Tək oturacaqlı Su-25 təyyarəsi 2 ədəd R-95 SH turboreaktiv mühərriyindən istifadə edir və bu mühərriklər də təyyarəyə saatda 950 km sürət qazandırır. Bu sürət sizə az görünə bilər, amma bombardman təyyarələrinin üstünlüyü də onların sürətlərin azalmasındadır. Yəni bu təyyarələrin yüksək sürətə ehtiyacları yoxdur, çünki onlar yerdəki hədəflərini doğru düzgün görüb onları nişan ala bilməlidir. Bu təyyarələrin bir özəlliyi də torpaq örtüyə sahib eniş zolağından qalxıb enə bilmələridir. Quru qoşunlarına dəstək üçün dizayn edilən Su-25 təyyarəsinin silah sisteminə gəldikdə isə bu təyyarənin ana silahı iki lüləli 30 mm-lik qeyşi 30 aviatopudur və bu silah 250 mm-lik tutuma sahibdir. Əlavə olaraq 4400 kq-lıq döyüş yükü daşıya bilən təyyarənin hər qanadında 5 ədəd silah asma nöqtəsi mövcuddur və bu asma nöqtələrində idarə olunan və idarə olunmayan bombalar, idarə olunan hava-hava tipli raketlər, idarə olunmayan hava-yer tipli raketlər və bir çox aviobombalar daxildir ki, bunların hamısını ekranda qeyd edəcəm, oradan baxarsınız. Belə silahları daşıya bildiyi üçün Su-25 hədəfləri üçün ölümcül bir silah halına gəlmişdi və dövrünün ən yaxşı təyyarələr arasında yerini almışdı. Və bu silahları yer hədəflərinə qarşı istifadə etdiyiniz zaman normal olaraq sizin zirehiniz də möhkəm olmalıdır. Ümumilikdə 1100 kq-lıq zirehə sahib Su-25 təyyarəsinin yanacaq sənədləri 24 mm-lik, elektronik hissəsi 57 mm-lik titan hava zirehi ilə, kokpiti isə 65 mm-lik güllə keçirməz şüşə ilə qorunur. Bunun sayəsində də pilot 12.7 mm-lik və 30 mm-lik mərmilərdən qoruna bilir. Əlavə olaraq pilotun arxa hissəsi 6-17 mm-lik polad zirehlə örtülmüşdür. Bəli, Su-25 güclü bir zirehə sahibidir, lakin bu zireh təyyarəni bir tərəfdən də ağırlaşdırırdı. Amma dediyim kimi, Su-25 sürətə ehtiyac duymurdu, onun üçün vacib olan yüksək zirehə sahib olması idi və silahlarını hədəflərinə dəqiq ata bilməsi idi. Xüsusilə Əfqanistan müharibəsində özünü super səviyyədə göstərən Su-25 təyyarəsi uçan qala ləqəbini aldı. Belə ki, digər təyyarələr tez-tez zədələnib bazaya qayıtdığı halda Su-25-lər 4-6 qat daha çox dözümlülük göstərə bilirdi. İstifadəyə verildiyi gündən bu yana Su-25-in bir çox modeli istehsal olunmuşdur. Bunlardan 2 oturacaqlı Su-25 UB təlim döyüş modeli, ixrac üçün nəzərdə tutulan Su-25K modeli, donanma üçün istehsal olunan Su-25 UTC modeli, Su-25 BM modeli, Su-25 UBK modeli, Su-25T modeli ki, sonralar bu modelin əsasında Su-39 təyyarələri istehsal olundu. Gürcüstanda istehsal olunan Su-25KM modeli ki, bu modelin digərlərindən fərqləndirən cəhət onun NATO istehsalı sursatlarla təchiz oluna bilməsi idi. 70-ci illərdə istehsal olmasına baxmayaraq Su-25 təyyarələri günümüzdə də modernləşərək mövcud təyyarələrlə rəqabət apara biləcək gücə gəlir. Belə ki, bu təyyarənin dərin modernizasiyası olan Su-25SM, Su-25 SM-3 modelləri digər sərəflərindən fərqli olaraq bir çox üstünlüyə sahibdir. GLONASS naviqasiya sistemi və SOLT-25 kompleksi ilə təchiz olunan bu model istənilən hava şəraitində gecə və gündüz hədəfini tapır və məhv edir. Hədəfini görməsə belə koordinatlara əsasən onu tapır və atəş açır. Bunun da sayəsində o hədəfləri ilə və digər təhlükələrlə üz-üzə gəlmədən belə onları məhv edə bilir. Əvvəldə də qeyd etdiyim kimi, ölkəmizin arsenalında da Su-25 təyyarələri mövcuddur. 2002-ci ildə Gürcüstandan, daha sonra isə Belarusdan aldığımız Su-25-lərlə tanışdığımız əslində 1991-ci ilə qədər gedib çıxır. Belə ki, Sovetlər İttifaqı dağılandan sonra ermənilərin torpaqlarımıza qarşı olan iddiası artdı və
və hərbi əməliyyatlara başladılar. Bu əməliyyatlarda ermənilər havadarlarının onlara verdiyi silah-sursatlardan və yaxın şərq ölkələrindən gətirdikləri terrorçulardan istifadə edirdi və nəticədə 20% torpağımız düşmən əlinə keçdi. 1992-ci ilin mayından 1994-cü ilin mayına dək 7 rayonumuz ermənilər tərəfindən işğal olundu. Bu qarşılaşmalarda həm bizim tərəfdən, həm ermənilər tərəfindən aviasiya vasitələrindən istifadə olunurdu. Əgər ermənilər rusların onlara hədiyə kimi verdiyi texnikalardan istifadə edirdisə, ordumuz bu texnikaları zor gücünə qənimət kimi əldə edərək istifadə edirdi. 1992-ci ilin aprelində Azərbaycan aviasiyası ilk Su-25 təyyarəsini əldə etdi. Belə ki, Borisoqlebsk təyyarəçilik məktəbinin məzunu leytenant Vaqif Qurbanov Stalçayda yerləşən 80-ci əlahiddə aviasiya aerodromundan Su-25 təyyarəsini qaçırmağa nail oldu. O, digər iki həmyerlisi təyyarə texniki leytenant Məmmədov və aviomexanik prapırşı Quliyevin köməyi ilə təyyarəni nəzarətçilərin gözü qarşısında havaya qaldırmış və Yevlax mülki aerodromunda yerə indirmişdi. Rusiya Azərbaycandan bu təyyarənin geri qaytarılmasını tələb etsə də, tələb yerinə yetirilmədi, çünki birincisi bu qanuna uyğun deyildi və ən əsası ədalətsiz hesab olunurdu. Belə olduğunu görən Rusiya hiddətləndi və təyyarəmizin pilotla birlikdə məhv edilməsi əmrini verdi. Bu əmrin icrası üçün Gürcüstanın Vaziyan aeroportunda yerləşən 982-ci qırıcı aviasiya alayında 2 ədəd MiG-25 qırıcısı daim hazır vəziyyətdə saxlanılırdı. Təyyarə barədə hakimiyyətindən sonra Vaqif Qurbanov əməliyyat uçuşlarına başlayır. O ilk döyüş tapşırığına Şəkidən qalxır və Şuşa üzərində uçuşlar həyata keçirir. Çox aşağı məsafədən uçduğu üçün atılan mərmilərin qəlpəsi onun mühərrini zədələyir. Lakin Surət Hüseynovun vasitəsi ilə Vaziyan zavodundan yeni mühərrik əldə edilir və Vaqif uçuşlarına təzədən davam edir. Əməliyyatlar nəticəsində ermənilərin 30-ədək hərbiçisi öldürülür, 120-si yaralanır. 1992-ci ilin mayında Xankəndindən İrəvana uçan Yak-40 tipli təyyarəni vurur, təyyarə Sisyanda təcili eniş etməli olur, sərnişinlər təxliyə olunur, lakin təyyarə tamamilə yararsız hala düşür. Vaqif ermənilərin qorxulu yuxusuna çevrilmişdi. 12 iyun tarixində o, Şamiyan rayonu indiki Goranboy istiqamətində düşmən xəttini yarır və 20-ədək yaşayış məntəqəsini düşmən əsarətindən xilas edir. 1992-ci il iyun 13-də Vaqif son dəfə havaya qalxır. Düşmənin strateji nöqtələrini vurur, döyüş mövqelərini darmadağın edir, lakin düşmən döyüş təyyarəmizi vurur və Vaqif ekipajla birlikdə şəhid olur. Ermənilərin canını qorxu salan Vaqifin ölümü qarşı tərəfdə sevinclə qarşılanır və təyyarənin qalıqları onların televiziyasında nümayiş etdirilir və görüntülərdə Su-25-in bortuna həkk edilən Azərbaycan bayrağı da görünür. İlk hərbi təyyarəmiz vurulsa da, cəsur oğullarımızın ələ keçirdikləri helikopter və təyyarlar hesabına aviasiyamız formalaşmağa başlayır. Mövcud vəziyyətə əsasən Azərbaycan, ərazisində yerləşən Sovet əmlakının müəyyən qədərinə sahib olmalı idi. 1992-ci ilin əvvəllərində Azərbaycan aviatorları Səngəçal aerodromunda yerləşən 2 eskadrilyanı, 14 ədəd Mi-24 və 9 ədəd Mi-8 helikopterini ələ keçirir. Daha sonra hərbiçilərimiz Dəllər qəsəbəsindəki 882-ci aviasiya alayında İçərisində Su-24, MiG-25 və IL-76 kimi təyyarələr olan 16 ədəd təyyarəni ələ keçirir. Ki, buna da haqqımız var idi, çünki Sovet cəbhəxanası demək olar ki, Azərbaycanın vəsaiti hesabına formalaşmışdı. İkinci Qarabağ müharibəsində pilotlu aviasiyadan geniş şəkildə istifadə olunmasa da, strateji nöqtələrin vurulmasında Su-25 təyyarələrindən istifadə olunurdu. İkinci Qarabağ müharibəsi və Su-25 təyyarələrindən danışmışkən, qəhrəman şəhid polkovnikimiz Zaur Nudrəliyevi də xatırlamasaq, ayıb olar. İkinci Qarabağ müharibəsinin ilk günlərindən döyüş əməliyyatlarına başlayan polkovnik düşmənin döyüş mövqelərini və strateji nöqtələrini darmadağın edərək ordumuzun qurudan ciddi şəkildə üstünlüyünü təmin etmişdir. Su-25 bir bombardman təyyarəsi olduğu üçün əsasən aşağı hündürlükdən uçmaq üçün nəzərdə tutulmuşdur. Lakin təyyarə aşağı və orta hündürlükdən uçarsa, hava hücumundan müdafiə sistemlərinə görünmə ehtimalı bir o qədər çoxalır. Bunu bilən polkovnik Su-25 haqqında ətraflı araşdırmalı apararaq onun göstəricilərindən üstün şəkildə istifadə etməklə yeni döyüş üsulu ərsəyə gətirmişdir. Bu üsulun həqiqətən də effektiv olduğunu görən ordumuz bundan 2-ci Qarabağ müharibəsində geniş şəkildə istifadə etmişdir və nəticədə düşmənin dayaq nöqtələri və canlı qüvvələri darmadağın edilmişdir. Unudulmaz komandirimizin təcrübəsi nəticəsində Su-25 təyyarələrindən ilk dəfə lazer başlıqlı bombalar atılmışdır. Oktyabrın 4-də növbəti əməliyyat üçün havaya qalxan polkovnikin təyyarəsi düşmənin hava hücumundan müdafiə sistemi tərəfindən vurulur. Ağır yaralanmasına baxmayaraq katapult etmir və əsir düşmək də istəmir, belə olduğu halda təyyarəsini düşmən səngərinə çırpır və şəhid olur. Allah rəhmət etsin.
Son olaraq, bonus olaraq da bir şeyi nəzərinizə çatdırım, diqqətinizə çatdırım. Gördüyünüz şəkildə Su-25-in bortundakı bu 58 ulduz vətən müharibəsi ərzində vurulan 58 hədəfi təmsil edir. Belə dostlar, bugünlük məndən bu qədər. Ümid edirəm ki, maraqlı oldu. Əgər elədirsə, nə edəcəyinizi artıq bilirsiniz. Videonu bəyənin və kanala abunə deyilsiniz, abunə olun. Dəstəyinizi belə bildirə bilərsiniz. Təşəkkürlər izlədiyiniz üçün, təşəkkürlər marağınız üçün. Gələn videolarda görüşənədək, hələlik.